Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Şialiyi tarama barisinde 115. videomuzdur ve Şia ilim ehlinden olan birisi baxın görün imamları necə tərif etməkdə həddaşır. Это удивительно, когда ты видишь, что имам, которому всего 3 года, а он рассказывает о знаниях небес и земли. Söylür ki, həqiqətən də çox təəccüblüdür ki, İmamlar deyir, 3 yaşından belə, yəni kiçik yaşlarından belə görürsən ki, onlar artıq göylərdə və yerdə olan və onlar arasında olan elmdəndir, xəbərləri vardır. Bəli, bu onların etiqadıdır ki, imamlar qeybdən xəbərləri var, qeybi bilirlər. Благословение всем имамам. Они рассказывают о том, что происходит на небесах и земле, несмотря на их малый возраст и немногие года. Почему? Потому что имамы не зависят от времени и места. Yani de kiçik yaşlarında olmalarına baxmayaraq görürsən ki onlar necə də göylər və yerlər arasında olan elmlərdəndir, xəbər verir, danışırlar deyir. Və nə üçün deyir bu? Çünki onlar deyir vaxtla əlaqəli deyillər. Мы ограничены временем и местом. А имамы, мир им всем, не ограничены ни временем, ни также местом. Yəni bu məkanla əlaqələri yoxdur. Onlar lə məkandırlar. Subhanallah lazım. Bu həqiqətən də küfür olan kəlmələrdir. Və biz etiqad edirik və biz həmişə söyləmişik ki, imamlar bu şiələrin onlara nisbət etdiyi kəlmələrin hər birisindən uzaqlar. İmam Cəfər Sadiq olsun, Musa Kazım olsun, Sahib-əz-Zaman olsun, hansı ki İmam Mehdi dedikləri, İmam Mehdi əleyhissalam, onların hər birisi onların söylədiyi bu kəlmələrdən uzaqdır. Və qiyamət günü onları danacaqlar. Necə İsa əleyhissalam onu Allaha şərik qoşan, Allahın oğludur deyən xristiyanları dandığı kimi. Bax, o imamlar da bunları danacaqlar. Allahu Akbar.